Lənkəranda yol qəzası olub. Dialog TV APA-nın cənub bürosuna istinadən məlumat verir ki, hadisə şəhər ərazisində qeydə alınıb. Belə ki, şəhər sakini 1983-cü il təvəllüdlü Zamin İlham oğlu Xudiyev VAZ-2106 markalı avtomobillə hərəkətdə olan zaman qarşısına inək çıxıb. Zamin Xudiyev inəyi vurmamağa çalışsa da, nəticədə idarə etməni itirib və avtomobil yoldan çıxaraq yolun kənarında dayanacağa çırpılıb. Qəza zamanı sürücü müxtəlif dərəcəli xəsarətlər alıb. O, təcili yardım maşını ilə Lənkəran rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Gülnar Ələmdarqızı, Dialog TV.